şimşek. Səsi, rolları, məzəli söhbətləri ilə yaddaşlarda qalan, hər zaman insanları sevən, həyat eşqi ilə yaşayan sənətkar. Sənətsevər həftə sonu görüşünü xalq artisti Mirzə Babayevin əziz xatirəsinə həsr edib. Onun adını yani Mirza Mantan koymuşlar ki Mirza Bey'dir diye kömleydir ben Mirza Mantan ama diye ve doğrudan da yaxşı ifaçıydı. Bir köhne dervişem, cehennemden gelmişem, zamaneni dolayı parmağıma sermişem, zamaneni dolayı parmağıma sermişem, dağda da gaf etendi, belki lav kerendi. Dübülüküm avcumu hal, diyen diyen diyendi. Profesyonel okuyandı Mirzə. Ona göre konsertler sonra o ayrı okuyanlar kimi özlerinden çıkmırdı ki ben böyle okudum ya böyle okumadım ve hoşuma geldi ya hoşuma gelmedi. O bilirdi ki hem beşe onun okumağı hamının hoşuna gelirdi. Kara gözün aldı can, aldı can. Kalbimdedir arzu kâvım, arzu kâvım. Gözellere naz yaraşır, naz yaraşır. Misalına var gümanım, var gümanım. Müsbet enerjili bir adam mıydı? Hayır uşaqlar kimi her söze aldanmayır. Eyləyir ömrün hədər, oxutmuram əl çəkin. Eyləməyindən gəsər, oxutmuram əl çəkin. Eyləməyindən gəsər, oxutmuram əl çəkin. Он еще и архитектор, и вы знаете, даже среди архитекторов говорили, что он среди архитекторов вокалист, а вы среди вокалистов архитектор. Вот так, такая шутка была в отношении его. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Ona yakın bir insan olmuşsunuz. Bəli. Onunla birlikte konsertlerde olmuşsunuz. Neçə iller siz ona şahit etmişsiniz. Ben Mirzə Babayevi yaxşı tanıyıram. 1948-ci ildə mən onda konservatoriyanın 3-cü kursunda oxuyurdum və deyə bilərəm ki sizə Mirzə Babayev oldu birinci oxuyan kimə mən akompaniment elədim. Jak tibye prišlo pod tvoyo okno. Ondan qabaq ben heç kimə akompaniment eləmərdim. Mirzə ilə bir tanış olduq, sonra dost olduq. Sonra o rəhmətə gedənəcən biz onunla dostluq eləyirik, qardaş kimi. Arama cvito. Etəyya Mirzə. Ti kəkdə pridoj. Mirzə Babayevla münasibətləriniz necə idi? Mirzə Babayevlə bizim münasibətlərimiz bir yoldaş kimi, bir dost kimi çox gözəl idi. Biz, mən onunla tanış olmuşam 1957-ci ildə.
Ve konservatoriyada ben musiqi məktəbində oxuyurdum, Əsab Zeynalıda. O da konservatoriyanın birinci mərtəbəsindəydi. Bu da artık konservatoriyanı bitirmiş belə, ancaq yaşda benden bir 10-12 yaş böyüdür. Ömerzi baba была прекрасная жена Гюля ханум. Она была настоящая ханум. Вы знаете, она, ну, он буквально носил ее на руках. Он все делал, и вот все хозяйство было на Мерзе. Он зарабатывал, он приносил домой он продукты, он даже и готовить умел, понимаете? И вот он так содержал свою семью до последних дней своей жизни. Evde o aile başçısı olurdu, ciddi, özü de böyle bir temkinle aparan aile başçısı. Onu ben görmüşüm oğluyla münasibette. Kızı ilə münasibətdə, yoldaşı ilə münasibətdə onların pərdə, aralarında pərdə var idi. Belə, əsli müsəlman ailəsi idi. Ancaq kənarda ola bilsin zərəfatçılıq. Ola bilsin bir qəşəng qız keçəndə can dilində qəşəng qızdır. Rahatlıqla o öz hisslərini göstərə bilirdi. Göstərə bilirdi. O saxlaya bilmirdi. Göstərə bilirdi. Görürsən, bir söhbət edirik, bir 5-6 dost yığışmışıq filarmoniyanın qarşısında. Bir qəşəng qız keçdi. Dönürdü, can deyək, buna bir bax, bir bax, gözəlliyə bax. Belə bir insan idi. Mən səni sevirəm, çıxmırsan başına. O kim bu kadınlıqadaydı? С человеком, которым встречался первый раз в жизни, через 15 минут тот был уже влюблен в него. Вот такое было. Знаете, отношение. Он был часто за большим столом. Он прекрасно говорил тосты. Он был веселый, добрый, такой, знаете, остроумный, великолепный парень. Он не любил выпить. Он очень любил сладкое. И мы иногда заходили в магазин, покупали шоколадные конфеты, вдвоем с ним ходили и кушали эти конфеты. Бәс о әждаһадан ния бездә юкту? Эч әждаһның йеридер. Кечмәтле бә. Сән әждаһ лазымды. Yox, mənim neymə lazım. Bəyin Oğurlanması filmində Mirzə Babayev sizin atanız obrazını oynuyor. Bəli. Fikirlərini söylüyordu mu sizə? Əlbəttə, o çox diqqətli bir adam idi, tələbkar bir insan idi. Və mənə də məsləhət verdi ki, sən bu oğul obrazını elə oyna ki, həqiqətən də mən hiss edirəmsə mənim oğlumsan. Mənəmi, ay dədə, Miriş! Nə böyük olan olmuşsan, maşallah. Rafiq müəllim, bəs xarakterində avantura var idi? Avantura var idi, var idi. 80-ci, 70-ci illərdə o dəbdə idi. Hər bir bayram günləri bir 40, 50, 60 konsert mən konsertlə təmin edirdim bütün şəhəri. Və mən otururdum, tərtib edirdim o briqadaları, bir 7-8 nəfər göndərirdim. Mirziyə biraz çox konsert verirdim. O devirdə onun bir maşını da var idi. O fikirləşirdim ki, maşınla, avtomobili ilə o çatdıracaq. Bir-iki konsert artıq oxuya bilər. Nə isə göndərirdim. Bir də gördüm, bu gedib bütün konsertləri işləyib, hər şey. Maaş vaxtı gəlirdi yanıma, Kəbləy deyirdi mənə. Hə, Kəbləy, bu nədir, mən maaş verməyiblər əməlli başlı. Deyirəm, Mirzə, nə olur, xeyir ola. Getdim, deyir, mən deyirəm, neçə dənə konsertdə işlər? 8 dənə konsert o günləri, deyirəm, mən sənə 5-ini göndərmişəm axı. Ki, yox da mən indi xahiş elədi, kim xahiş elədi? Klubun müdiri xahiş elədi, dün gel ondan maaşı al gidən, pulu al gidən. Mən sənə haradan pul verim, mən öz maaşımı verməliyəm sənə, səni kim göndərib ora? İnciyirdi bir 5-10 gün, sonra gəlirdi ki, bilirəm, Kəvləy, taksir məndədir. Мы не ссорились никогда. Мы никогда на друг друга не обижались. Мы могли поспорить, но не ссориться. Потому что в конце концов мы понимали, что мы, так сказать, настолько близкие люди, что ссориться нам нельзя. Gelmedi, gelmedi. Düşündüm, ne söyledim. Onun kalbine değdi. Gelmedi, gelmedi. Yüreğim severdi mi? Gözlerim görmeseydi.
onun lirikası sönmemişti, onun üreğinde olan karşı böyle de insanlara karşı olan mehabbeti sönmemişti. O sevirdi güzelliği, o sevirdi geçen cavan kızlarla rastlaşanda hemşire ilham alırdı ondan. Oradan da öyleydi, yaşına bakmayarak. Ben onu yaxşı bilirim. O özünü hemşire cavan aparırdı, cavan hissediyordu. Herkes onu bir cür görürdü, herkes onu bir cür tanıyırdı ve herkes Mirza Babayı ve dayı diye müracaat edirdi. Herkesin dayısıydı Mirza Babayı. Ama demek olar ki her bir şəxsde ayrı ayrılıqda təsiratlar yaradıb. Sizde onun təsiratları necə idi? Siz onu necə hatırlayırsınız? Bir günleri geldi bizim Yaşar Nuri ile, Allah her ikisine rahmet eylesin. Yaşar Nuri, o İlham Nami Kemal, bizim güzel sənətkarımız. Geldiler satira teatrıma benim. Oturdular, çay içti, neyse, söhbət elədi. Mən de təsbih xoşlayanım. Gördü ki, uzun bir təsbih asılıb orada. Dedi, ara, o nedir? Dedim, təsbih, hemen təsbihle xoşlayıram. Bir o balazalara başa düştü. O nedir? Mende uzun təsbih var, 2 metre uzunluğunda. Ha, götürdü biraz onu, oynattı elinde. Dedi, ben şimdi sana bundan da uzun bir təsbih bağışlayacağım. Çıxartdı cibinden bu təsbihi, həmin təsbihi bağışladı mənə. Bu suratta gerekdir ki, bütün divlara, ifritlara əmr edeyim ki, Paris'i xaraba qoysunlar. Günlerin bir, o, həmin o bir mahnı var, deyir, düşürsən yadıma, yağan da yağışlar. Bağışla, gözəl yar. Neyse, bunu oxuyurdu. Mən de saksafon da yaxınlaşırdım buna. Saksafon ağlayırdı. Mən de bunu çaldıram, bunu ki, bu da can, kəbli, əla. Axırı günlərin bir günü yaxınlaşdım buna bir konsertdə. Yenə də soğulanı çalanda gördüm, saksafonun səsi çıxmıyır. Saksafonun belə zurna kimi səsi çıxır. Ada buna ne oldu, ne olmadı? Sonra bilmişim ki, götürüp bir paçka gazet soxum onun içine. Onun rastır buna. Ki, bir yabır olum de. Ben de ne kadar şey edeyim, böyle bir şey çıkmıyor. Ben sonra aranızda incikliği olmadı. Yok, incikliği olmadı. Sonra yine de hemen o mahnıda dedim, yaxşı, onda ben saksafon çalmayacağım. İndi ben oyna bir zarafat edeceğim. Böyle mikrofonu okuyup tutarandan sonra bağışla, güzel yar, bağışla, bağışla. Ben de indi saksafonun yerine yakınlaştım mikrofona. İndi ben okuyuram bunun için. Deyirəm, düşürsən yadıma, tez bir anı sürətdə o özünə aldı elə başa düşdü ki, ben indi nəsə deyəcəyəm də burada. Ayrı orada fikirlərim də var idi mənim. Tez mikrofona yaxınlaşdı, deyir, banlı yəndə quşlar, yani mənimki, bandama gidər. Geçen günler am, hatirelere dalma, yakşı, yakşı unuttum ama, düşürsen yadıma, yağan da yağışla, bağışla güzel yar. Бахшла, Мирза везде он успевал. Бывало так, что он, ну, например, даже не включая, его еще не включили в этот концерт, а он знает, что там есть концерт, он, значит, тут же приходил, потому что он знал, что его любят, его обязательно будут принимать. Он, понимаете, ну вот он был какой-то неординарный человек. Я отмочу, кепелек. Я помню, вот мы жили в одном дворе, мы на четвертом этаже, разные блоки. И иногда на балконе стоишь и видишь, как он выходит к своей машине, через весь двор проходит. И он был такой, понимаете, очень живой человек. Вот он пока проходил
от блока своего, он в шестом блоке был, а в первом блоке там где-то у него был гараж, машина его была. И вот он через весь двор проходил, он везде, он, голова его вот крутилась по всем балконам, он вот такой вот был, понимаете, и все, кто его видел, его приветствовали. Понимаете, вот такой был человек, очень жизнерадостный, жизнелюбимый, он неутомимый был. О, тезе! Волга машин aldı. Bazen yerdik işiniz. Geldiğine bak, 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 başını almışam. Temteze. Ben geldim, hani, teze Volga'ydı. Dedi, ben gerek edem şıkı var. Benim oğlum orada plajdadır. Onu götürek, gelek. Sonra oturarak söhbet edeyerek. Dedim ya, ben bindim maşına, gittik. Geldik şıkı bu plaja. Dedi, sen bu maşında otur. Ben geldim, axtarım görüm, bu baharları, oğlunun adı Cabbar, ana ona Buba dedilər. O getdi, mən də oturmuşam. Sonra dedim, ay Allah, bir rula oturum görüm, bu nə tərişdi. İşte, ömründə mən maşını sürməmişəm. O vaxtda o Volgaların zadı, o Priklüşeniz Karastey, aşağıda döydü, rulun altındaydı. Ben şekilde rulun dalına oturdum. Я этой рукояткой вместо первой скорости включил заднюю скорость. Газа бастым, birden gördüm maşın gitti dala. Babak vurdu stolba. O bilirsiniz ne? O demir stolplar ışık için. Maşının dalı bak böyle oldu. Geldi böyle dayıdı ona. Ha? Maşın dalı böyle oldu. Tertemtezle maşın. Mirza geldi baktı. Hiç ne demedi. Dedi gittik. Şehrin maşını. Minik maşına geldi. Geldi eve. Ben de oturmuşum bakı. Yüreğim biraz attı. Şirin 20.000, 25.000'lik maşını salmışam. Dedim bize, bu maşını iki günde ver. İki günden sonra ben sana bunu kaytarım. Hiç de demedi, dedi efendim. Ve bir defa böyle bir mesele oldu. Benim bir dostum, yakın dostum var idi, Adil Əsgərov. O da Sabunçu rayonunun, Lenin rayonunun prokuroru idi. Bağda oturup yiymişirik öyle, birden bana Adil dedi ki, diyor, Rafiq deyir, bu Mirza barəsində bir iş kaldırılıb deyir. Prokuraturada, indi onu deyir, məsuliyyətə cəlb eləməliyik. Nədir, nə deyil? Akas o içi bu hansısa bir jelizabiton zavodda gedib oxuyub, görüb ki, onlarda sütunlar var, orada axı bağ tikmək zat icazə vermirlər. O vaxtı çox ciddi idi 70-ci illərdə. Bir kərpici bir kərpicin üstünə qoyanda məsuliyyətə cəlb eləyirdilər. Tikintinə icazə vermirdilər. Bu gedib iki dənə nəsə sütunlar gətirib, qoyub bağında, jelizabitonlu. Elə onun üstündə yazıq jelizabiton zavodun direktorunu da çıxartdılar. Bunu da bir təhər canım qıtardı ki, o vaxtı ciddi idi. Amma belə-belə şeylər var idi onda. Bir günləri biz Devlet Üniversitesi'nde Mirza Məlimlə görüş idi. Mən də Yaşar da Rəngiz Musəvi bir çoxları var idi orada. Cürbəcür suallar verirdilər bizə. Mirza Babayeva da bir sual yazmışlar. Mən oxudum ki, Mirza Məlim, xahiş edin, kəpənək tutduz ya yox? Soralı gül çiçəkdən alınca mən gördüm yoxsa qaçdım sənin dalınca mən dalınca mən gördüm yoxsa sorağını gül çiçəkdən alınca mən gördüm yoxsa qaçdım sənin dalınca mən gördüm yoxsa. Qardaşlıqda, dostluqda çox gözəl oğlanıdır. Gecə mən 2-də, 3-də ona zəng eləsəydim ki, birisə sroçla işim var gedək, 2 dəqiqədən sonra gələrdi qapıma. O elə adamıdır o. Dedim dağıl, a dünyam. Dağıl, tez dağıl, gecəm.
Sen dünyadan köçmüşsen, geldime nağıl gecen. Herden tez kızışırdı. Görsen heç nədən birdi gördüm, hə, qızışdı ki, damadalar zad incirdi, zad edə, hə, mən istirahat edəm, mən başa salana qədər həm bilsə, yaxşı, bu belə deyir, elə deyir, sonra, bir işte gündən sonra, günlərin bir günü o, Niyazi ilə onun o, sözü çəp düşmüşdü, 70-ci il idi, mən onun şahidi olmuşam, hə, bu da ki, belə bir insan idi, onun üçün avtoritet yox idi. Səmimi insan idi də, istəyirdi... Sözü üzə deyən adam idi. Hə, sözü üzə deyən adam idi də, əlbəttə. Elə adam idi o. Bir də gördük, Niyazının kabinetinin qapısı açıldı filarmoniyada. Biz də fayədə yanmış, cavan uşaqlar yığışmışıq. Bir də gördük, əsəbi formada Mirzə çıxdı. Niyazı da onun arxası ilə çıxdı. Çıx gəkdən burada, bir də filarmoniya ayağın sənin dəyməsin bura. Tojimminə şey bu Niyazı. Tojimminə deyir, arxitektor, pivets, nəşə olsa. Nəsə sözləri düz gəlməmişdi. Sonra bir-iki müddətdən sonra araları düzəldi. Elə adam yoxdur ki, onun pis cəhəti olmasın. Amma bir var ki, birinin yaxşı cəhəti çoxdur, pis cəhəti azdır. Amma heyli adam var ki, onun pis cəhəti çoxdur, yaxşı cəhəti azdır. Mirzənin yaxşı cəhətləri çoxdur. Ya, yorulmaq bilmir, mənfi cəhəti buydu. Adam yorulmurdu da, oxumaqdan doymurdu, danışmaqdan doymurdu. İnsan bir istirahat edir. Mən deyim ki, əkşi, Mirzə mən, bir de istirahat edir. Deyir, hələ, o dünyada o qədər istirahat edəcək ki. Kimler geldi, kimler gitti bu dünyadan, bu dünyadan. Kimler geldi, kimler gitti bu dünyadan, bu dünyadan. Arif olan nakem olmaz bu dünyadan. Bu dünyadan arif olan nakem olmaz. Bu dünyadan, bu dünyadan.